Onlar kabaronlu evi olar, eşiği olar, villas olar, plantasyas olar. Yanında 4-5 muhafizəçisi. Onlar kabarona yakın duruma. Bu absürt da hamısı. Zəfənciyat da. Allah belalarını versin. Bunu kimsə veribsə sifarişi. Mənim oğlumu siyasi baxışına görə saxlamışsan, həbs eləmişsən, əcəb eləmiş. Elə siyasi baxışına görə də həbs elə. 5 ildir, 10 ildir, 10 ildir. Bakı Ağır Cinayətlər Məhkəməsində 2021-ci ilin noyabrında Almaniyadan deportasiya edilərək 2022-ci ilin yanvarın 25-də həbs olunan Pünhan Kərimlinin məhkəmə prosesi keçirilib. Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvü olan Pünhan Kərimli satış məqsədi ilə külli miqdarda narkotik əldə etməkdə təqsirli sayılaraq 6 il azadlıqdan məhrum edilib. Qeyd edək ki, Pünhan Kərimlinin şəxsi və yaxınları bu ittihamı qəbul etmir və bunun Pünhan Kərimlinin siyasi fəaliyyəti ilə əlaqəli olduğu qənaətindədirlər. Onun son sözü qalmışdı. Son sözündə o özünü təqsiri bilmədiyini və deməli siyasi, ictimai siyasi fəaliyyətinə görə həbs olunduğunu bildirdi. Məhkəmə müşavirədən sonra onun barəsində 6 il elan olunmuş iddiamla onun təqsiri bildirib 6 il azadlıqdan məhrum etmə cəzası verdi. Təbii ki, biz hökmdən narazıyıq və yuxarı instansiya məhkəmələrinə apellyasiya şikayəti verəcəyik. Mənə məhkəmədən öncə bildirdi ki, əgər onun ona qarşı qanunsuz, ədalətsiz hökm çıxarılarsa, o deməli aclıq aksiyasına başlamağı düşünür. Amma mən tövsiyə elədim ki, buna gərək yoxdur. Çünki hələ yuxarı instansiya apellyasiya mərhələsi vardı. Yəni mən ona məsləhət görmədim. Ona görə də o hələ ki o aksiyanı ertələdi. Yəni aclıq aksiyası keçirtməyəcəkdi. Hər halda mənə belə dedi. Vahid Kərimov ağamalı oldu. Məhkəmə prosesi ilə nə deyim? Yəni məhkəmə prosesi bir Allah şahiddir ki, başdan ayağa saxtakarlıq oldu. Mən bir keçən həftənin 5-ci günü dacı. Mən dedim yəqin hardasa ədaləti bərpa olunacaq, hardasa az da olsun. Mən Mahmud Nəbiyevə, buranın sədrinə müraciət elədim. Həm ərzi ilə, həm mən görüş dəyin eləsin deyər. Gəldim bura, mənim telefonla. Telefonla mən xəstə adam 12 dəfə əməliyyat olunsa, mən Xətay rayonundan bura gəlirəm. Mənlə telefon elə, mənim telefonum var idi, zəng eləyirdi. Heç mən bilmədim, Mahmudla danışdım, ya onun ulubeçələri ilə danışdım, deyə bilmərəm. Qaldı ki, məhkəmənin gedişiyyatına, bu 5-ci məhkəmə əsli biri, o vaxt yəni hazırlıq məhkəməsi ümumiyyətlə təxirə salındı. Amma əlavə olaraq 5 dənə məhkəmə seçildi. Keçən məhkəmədə ayın 22-sində Pünhana 7 il 6 ay prokuror iş istədi. Mən indi yəni 6 il Pünhana iş verdilər, hökm verdilər. Sadəcə olaraq yəni Pünhanım, mən indi prokurora dedim. Mən dedim ki, xahiş edirəm, əgər o mundiri əyninizə geyinirsinizsə, o mundiri yəni hörmətlə dövlət atributu qəbul edirsinizsə, çox xahiş edirəm, ədalətlə işə baxın. Mənə bir atayam, bir valideynəm, mənə sübut edin ki, mənim oğlum narko baronda ya narkotika alqı satqısı ilə məşğuldur. Onu heç bir yəni, analiz də götürməyiblər. Yəni 6 aydır mən bu dövlət qurumları ilə yəni vuruşuram, yəni mən mübarizə deyəm, axıra qədər də mübarizə aparacaq. Mən Ali Məhkəməyə də müraciət, Apellyasiya Məhkəməsinə də müraciət eləyəcəm. Ali Məhkəməyə də müraciət və sonra Avropa Məhkəməsinə də çıxacam inşallah. Mənim oğlum günahı, əgər siyasi baxışına görə həbs eləmişsənsə, əcəb eləmişsən. Ver 10 il, amma o onun üstündə o narkotika olmasın. O, Allah Elnur Məmmədova lənət eləsin. Mən indi həmin lənətləri elə Samirə də oxudum, ondan sonra yüz-yüzünə. Onlar qorxaqdılar. Yəni, mən elə bilirdim, haradasa doğrudan məhkəmələrdə ədalət var. Haradasa bir insanı şərləyəndə inanmırdım. Deyirdim, necə ola bilər, bu işdən onun xəbəri olmasın. Amma şərləs. Həqiqət belədir ki, doğrudan insanı durduğu yer. Elə burada biz deyənmişik, istəsələr bu dəqiqə bizi şərləyərlər. Hansı yolla olsun. Çünki ədalətli məhkəmə yoxdur. Mən 5-ci dəfədir mən ədalətli məhkəmə istəyirəm. Mənim oğlumun narkodi, mənlə olub oğlum. Mən ona da şahid qismində orada məni dindirmişdilər. Dedim o uşaq əgər narkotika var idisə nə üçün mənim yanımda həbs eləmədilər. Məndən ayrıldı o vergilər departamentinə gedəndə yol üstü niyə həbs eləmədilər. Demək ortaya belə bir sual çıxır ki, mənim oğlum narkotika alverçisi olubsa, narkobaron olubsa, demək
orada dövlət qurumunda vergi Nərmanov rayonunun vergilər departamentində alıverilik. Mən də deyirəm açın kameraya. Mənə göstərin ki, doğrudan da bax Kərimli Pünhan burada buna alıverilik. Yəni əgər Pünhan narkobarondursa, yəni narkotika alıverçisidirsə, nə üçün bunun evində axtarış aparılmadı? Bax mən sual burdan doğur. Nə üçün bunun telefonu hələ bugünkü gündə, bugün ayın 27-sidir, hələ güllə dəymiş Elnur Məmmədovdadır. Balası ölsün onun. Nərmanov müstəntiqində də hələ onun. Əgər o telefonda bu niyə bircə səs yazsın mənə açıb göstərmir ki, bax Pünhandan zəng eləyiblər ki, narkotik istəyiblər. Şəxsiyyəti məlum olmayan, xalqlar dostluğunda bir nəfər şəxsiyyəti məlum olmayan, 35-40 yaşında kişi yanaşaraq Pünhana, deyə qarayanız bir kişi, Pünhan, get kənd Əhmətlidə, flankəsdə narkotika var. Güya Pünhan gedib 50 mana, a köpək oğlu, bunun hər yerin üzün deyirsən də, elə o adamı da tut gətir, otursun burada Pünhanın şahidləri kimdir? Elman Quliyevin balası ölsün. Elman Quliyev qoydurur cibinə, əvvəl Pünhanı silah adı ilə saxlayırlar, vergilər departamentindən çıxanda, sonra isə onun baş narkotikləri mübarizə idarəsinə gələnə qədər bakar tipli silah əriyir, olur narkotika, əlavə orada metafendi, nədir metafendi, heç mənə onun adını da deyə bilmirəm. Yəni onu da 7,5% qram da əlavə yükləyirlər Pünhana 10 qram adına. 2 qram, 10,5 qram heroin və 7,5 qram o metafeni yükləyirlər Pünhan. Heç Pünhanın ifadəsi də yoxdur. İndi məhkəmədə, yəni sözünü dedi, mənim ifadəmi mənə göstərin. Özləri yazıblar, özləri qol çəkiblər. Allah Rövşənin də balasını öldürsün, mənim kimi fəryad eləsin. Surxayın da, mayor Surxay var orada, hansı ki Pünhana işgəncə verib, onun balası ölsün. Başda Elman Quliyev olmaqla və orada Roman Həsənov və təhqiqatçı Abruşu Nəcəf. O Nəcəfin gedin, bax jurnalistsiniz, gedin orada o Nəcəf Abruşudan iki kəlmə söz soruşur. O vətəndaş kimi vətəndaşı qəbul edə bilmir. Haram olsun dövlətin ona verdiyi kriz. Haram olsun dövlətin sizə verdiyi o rütbələ. Haram olsun o dövlətin sənə geyindirdiyi o mundir. Çünki siz dövlətimizə xəyanət edirsiniz, siz xəyanətkarsınız, siz qorxaqsınız. Mən üzərini prokurora dedim, o Orxan Mehdiyevə, Allah onun belinin şat damarını qırsın, onun da valideyni mən kimi fəryad eləsin. Mən oğluma niyə 6 il işi oxudular? Adam öldürənə 6 il iş oxumurlar, aşkın oğlu. Dövlət məmurları dövlətimizi talayır. Xalqın pulunu tərək. Niyə bircə dövlət məmurunun uşağı ya dövlət məmuru aksiya çıxmır? Çünki burada məntiq var. Burada kasıb ailələrdir. Belini qırırlar. Allah onların belini qırırsa. Kasıb haqsızlıq başa. Bu haqsızlığa bu kasıb. İlham Əliyevin yumruğu, dəmir yumruğu. Bu kasıb balaları. Kasıbın balaları ona dəmir yumruğu qaldırdırdı. İlham Əliyev qaldırmağına baxmayaraq. Çünki o 3000 şəhidin heysəmlə, hələ müharibə qutarmıyor. Hansı valideyn sabah müharibəyə uşağını verəcək? Hamısını imtina eləyəcək? Niyə? Niyə? Mən haqqı İlham Əliyev, sən 3 dəfə prezident seçiləndə mən sizə səs vermişəm. Haləliksən səs verir. Mənim oğlum idmançı olub 10 dəfə Azərbaycan Respublikasının 3 rəngli bayrağının başının üstünə qaldır. Mənim oğlum ali təhsilli ola-ola, Elnur Məmmədovun balası ölsün, götürür orta təhsil. Nə vaxtdan Bakı Slaviyan Universitetinin, ay jurnalistə, nə vaxtdan Bakı Slaviyan Universitetinin diplomu tanınmır. Mən Elnur Məmmədova onu sildirə bilmədi. Eşidin, bilin, Azərbaycan hökuməti haqsızlığı eləyir bu Azərbaycanın kasıb təbəqəsi. Mən deyirəm ki, sifariş kimdən də açın, ay vəkil, ay hakim, xəbəriniz yoxdursa, çatdırın xəbəri. Mənim oğlumu günahsız yerə 6 il. Yanını nə deyim, ali təhsilli. Mən 2 dənə uşaq böyütmüşəm, ikisi də ali təhsillidir. Mənim böyük oğlum 2-dir. 2 universitet qutarıb, Bakı Dövlət Universitetini qutarıb. Yoxlatdıra bilərlər, araşdıra bilərlər. Bakalavrda, magistratura, Port Bakuda əqqabı satır. Nökər işdir.
Ben bu Slavyan Üniversitesi'ndə oxuyan, qutaran diplomunu alan oğla, idmançı oğlumu, narkoydu, narkobaron, narkobaronun atası belə olar. Narkobaron nə terör, narkobaronun evi olar, eşiği olar, villası olar, plantasiyası olar, yanında 4-5 mühafizəçisi. Narkobarona yaxın duruma, bu absurd da hamısı, zəfanciyat da, Allah belaların versin. Bunu kimsə veribsə sifarişi, mənim oğlumu siyasi baxışına görə, saxlamışsan, həbs eləmişsən, əcəb eləmişsən. Elə siyasi baxışına görə də həbs elə. 5 ildir, 10 ildir, 10 ildir.